Salamlayıram sizləri, hər vaxtınız xeyirli olsun. Demək sizlərə Masazır qəsəbəsində əsas prospekt yola yaxın belə bir gözəl 4 otaq həyət evimizi göstərəcəm. Həyət evimiz tam təmirdir, içində yaşayışı var. Yerləşməsi haqqında məlumat verim. Masazır qəsəbəsində prospekt yola çox yaxındır. Ən məşhur olan İrşad Telekoma çox yaxındır. Əl qapısı ayrı, pultla qapısı ayrıdır. Həyətdəki bax belə gül çiçəkdir. Hamısını bu hissədən göstərim və buradan evin üz görünüşüdür. Demək evin bu hissəsində belə bir naves hissəsi var, yəni üst örtüyü var. Orada mətbəx hissəsidir. Yəni tam şəkildə mətbəxə yararlı bir hissəsi var. Ev sahibi yeri yay vaxtı olduğuna görə sulayıb, gördüyünüz kimi. Qaz, su, işıq daimidir. Kanalizasiya mərkəzidir. Məktəb var, 2 nömrə məktəbə yaxındır. Bu da bir qədər əvvəl dediyim mətbəx hissəsi, ehtiyat su çəni, su 24 saatda, amma ehtiyat su çəni var. Böyük bir naves hissəsidir. Burada ən azından bir 40 nəfər, 50 nəfərlik bir məclis yola vermək olar. Qiymət haqqında məlumat verəcəm. Evin start qiyməti 155 min manatdır. 155 min manata təklif olunur. Yəni cüzi bir endirim olacaq. Gəlin evə baxın. Cüzi bir endirim də əldə edəcəksiniz. Və keçək evin son şəraiti göstərəcəm. Bu evin hər mərtəbəsində hamam otağı var və əlavə çöl üçün nəzərdə tutulmuş bax bu hissəsində də hamam otağı var. Demək, bu giriş hissəsidir. Və çöl üçün nəzərdə tutulmuş hamam otağı budur, yəni sanitar qovşağı. Burada plastikdən yığılıb, cam balkondur və keçək evin içərisinə. Evin giriş hissəsindəyik, dəhlizdəyik birinci mərtəbədə. Giriş qapısı ikinci mərtəbəyə qalxan pilləkən. Pilləkənin altında kombi üçün nəzərdə tutulmuş belə bir yeri var. Yay vaxtıdır, bir daha vurğulayım. Kondisionerdə kimi var, tam işlək vəziyyətdə. Burada bizdə mətbəxdir. Mətbəxi də gördüyünüz kimi tam təmir, gözəl mebellə təmin olunub. Elektron əşyaları var, amma götürüləcək. Lazım olsa pul müqabilində saxlamaq olar. Pəncərə də öz həyətinə baxır. Ümumi hesabla 2 sotə yaxın torpağın üzərindədir. Damafonuna kimi var. Burada da bizə qonaq otağıdır. Çox çox möhtəşəm bir evdir. Gözəl də təmiri var. Qonaq otağı iki pəncərə iləndir. Evin iç divarları da bax qoşa daşdır. Sona qədər kubiklə inşa olunub. Və çöldəki sanitar qovşağından əlavə birinci mərtəbənin özünün ayrıca belə bir sanitar qovşağı var, amma yuxarıda hamam otağı var. Və qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxmışıq, kondisioneri görürsüz, kondisioner qalacaq. Demək, burada eyvana çıxışı var, bağlı balkondur burada. Bağlı balkondur. Çamaşırxana kimi də istifadə olunur. İkinci mərtəbənin özünün bir qədər əvvəl vurğuladım, hamam otağıdır. Yuxarıda bizim 3 ədəd yataq otaqlarımız var. Ev şirin evdir, təmiri gözəldir. Ən əsas odur, ev baxımlı evdir. Qiymət 155 min manatdır. Videonun əvvəlində də qiymətlə bağlı məlumat vermişəm. Kupçalıdır və əşyasız satılır. Gəlin baxın, ev yiyəsi ilə danışmaq mümkün olacaq. Cüzi endirim əldə olunacaqdır. Sonra təşəkkür edirəm.